Bir neçə gün əvvəl azadlığa buraxılan müğənni Manap Ağayev paylaşım edib. O Instagramda post paylaşıb. Axşamınız xeyir, dəyərli izləyicilərim. Geridə qalan 15 gün ərzində mənə və ailəmə dəstək olan hər bir insanə dərin təşəkkürlərimi bildirirəm. Allah sizi var eləsin. Xalqımın sevgisini mənə çox görməsin. Millətimə hər zaman belə toylar qismət olsun. Biz də gəlib iştirak edək. Allah xoşbəxt diləsin. Toyumuza başladıq deyə Manap bildirib. Qeyd edək ki, müğənni işğaldan azad edilmiş torpaqlarda qanunsuz yolla keçdiyi üçün 15 günlük həbs olunmuşdu.